Xəbər verdiyimiz kimi, İmişlidə 11 yaşlı qızın təcavüzə məruz qalması ilə bağlı cinayət işi açılıb. Bəs həmin cinayəti törətməkdə şübhəli bilinən qurban Fərəcovun cinayəti sübuta getirilərsə, onu hansı cəza gözləyir? Qala TV Oxu az cinayət qanunvericiliyinə əsasən bir neçə məqamı təqdim edir. Fakt üzrə istintak cinayət məcəlləsinin 149.3.3 və 150.3.3 maddələri ilə ağılır. Birinci maddə üzrə təqsirləndirilən şəxsi 10 ildən 15 ilədək, ikinci maddə üzrə isə 8 ildən 15 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Qurban Fərəcovun təqsiri sübuta yetirilərsə, ona qarşı məhkəmə cinayətləri məcmusunu qismən və ya tam toplamaq yolu ilə hökm çıxaracaq. Tamamilə və ya qismən toplamaq yolu ilə təyin edilən qəti əlavə cəzanın müddəti və ya həcmi həmin cəza növü üçün bu məcəllənin ümumi hissəsində müəyyən edilmiş yuxarı həddən çox ola bilməz. Beləliklə, cinayəti törətmiş şəxsi minimum 8, maksimum 15 il həbs cəzası gözləyir. Cinayətin motivini nəzərə alsaq, ona minimal həbs cəzası veriləcəyi inandırıcı görünmür. Xatırladaq ki, qız əməliyyat olunub, əməliyyatla uşaq götürülüb. Ailə doğulan körpədən imtina edib.